Bildiyimiz kimi bugün qanlı yanvar, yəni 20 yanvar faciəsinin anım gününü yaşayırıq. 1990-cı il yanvar ayının 19-dan 20-sinə keçən gecə təqribən saat 23:30 radələrində keçmiş Sovet İttifaqı qoşunları tərəfindən ölkədə fövqəladə vəziyyət elan edilmədən dinc əhaliyə divan tutulmuşdur. Orada ictimai nəqliyyatın idarə edənləri, hətta tibb maşınında yaralıya kömək edən və hətta öz evində istirahət edən insanlara divan tutulmuş, amma buna baxmayaraq bizim xalqımız öz əzmini, mübarizəsini meydanlarda o zirehli texnikalara, tanklara öz canlarını, öz bədənlərini sipər edərək bu hadisədə qalibcəsinə, mübarizcəsinə, tarixin yaddaşına yazıldı. Allah bütün şəhidlərimizə rəhmət eləsin, ruhlarını şad eləsin.